nazirimiz xərçəng xəstəliyin dərmanın tapıb. Sahil babayı. Başqa heç bir mən fikrim yoxdur. Hamımızın fikri elə daha. Bizə xahiş edir ki, nazir bizi dəvət eləsin, o dərmanı bizə versin, biz də pensiyadan imtina eləyək daha. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Mürvət Həsənov deyir ki, o xərçəng xəstəliyindən uzun illərdir əziyyət çəkir. O 11 ildir ki, pensiya aldığını, indi isə onun pensiyasının kəsildiyini və Milli Onkologiyaya müraciət etdikdə isə ona birinci dərəcə yazıldığını və ağır hal olmadığını deyərək pensiyası dayandırılıb. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə tutaraq ondan kömək istəyir. Kanal 10 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Həsən Ömürvəd Ağarcıoğlu 1959-cu il xərçəng xəstəliyinə əlaqədar mən şikayətim var. 2010-cu ildə Milli Onkologiyada mənə ağciyər xərçəngi təyin olunur. Sağ ağciyər payım mənə götürülüb. 6 kursda mənə ximiya vurulub. 2010-cu ildən bura kimi mən pensiya alırdım. Mən pensiyam bu illəri iyun ayın 15-ində mən pensiyam dayandırılıb. Nazir tərəfindən pensiyamız dayandırılıb. Milli Onkologiyada gedib epikriz gətirmişəm mən, mənim epikrizimə birinci mərhələ yazılıb. Birinci mərhələdə mən bilmədim nədir, burada bizə milli Şirvan şəhərində baş onkoloqumuz Ədalət Cavadov mənə deyir ki, sizə birinci mərhələ yazılıb, ona görə biz sizin bu epikrizi nazirin qərarı ilə biz göndərə bilməyəcəyik, imtina elədi. Bu 2 ildən xərçəng xəstəliyi tutulandan sonra 2 il sonra da məndə şəkər xəstəliyi peyda olub. Gündə 4 dəfə insulin vururam. Gözlərimi tutub bu dəqiqə. Hərəkət yoxdur məndə. İş qabiliyyətimi itirmişəm. Mən Milli Onkologiyada Ləman xanıma təzədən müraciət elədim. Baş onkoloqdur. O mənə dedi ki, sizə xərçəng xəstəliyi birinci dəfə düşdüyünə görə, sizə metastat vermədiyinə görə nazirin qərarı var. Sizin pensiyanız ləğv olunur. Mən indi bilmirəm ki, hərə müraciət edirəm. Dərdimi kimə deyim? Hara dərdimi deyirəm, dərdimə əlac eləyən yoxdur. Neçə ildir ki, siz pensiya alırdınız? 2010-dan bu ilə kimi. Deyək ki, 11 ildə belə. Mən yer tapıram müraciət. Mən bir də müraciətim ancaq cənab prezidentdədir. Başqa heç kimə yox. Ona görə hara müraciət edirik, bizə abratını geri qaytarırlar. Bizim bir dənə ancaq gümanımız cənab prezidentimizdir. Mənim fikrimlə ancaq olur ki, bu adam təzə nazirimiz xərçəng xəstəliyin dərmanını tapıb. Sahil babayı. Başqa heç bir mənim fikrim yoxdur. Hamımızın fikri elə daha. Bizə xahiş edir ki, nazir bizi dəvət eləsin, o dərmanı bizə versin, biz də pensiyadan imtina eləyək daha.